Salam dəyərli izləyicilərimiz. Bugün sizə şəxsi təmirli bir 3 otaqlı mənzil çəkib təqdim edirəm. Mənzilimiz Qubçalıdır. Burada əşyaların çoxsu qalacaq. Götürülən əşyalar bir bu kondisionerdir, bir də ki bu jurnaldir, stoldur, televizor götürəcək. Qalan əşyalar qalacaq, mən sizə deyəcəm. Evimizin ümumi sahəsi 85 kvadratdır. Kupçada 85 kvadrat. Qanuni 3 otaqlı mənzildir. 16 mərtəbəli binanın ikinci mərtəbəsində Xırdalan şəhəri tam mərkəzində 2 və 9 nömrəli məktəblərin yanında, Unibankın düz yanındadır. Bax burada mənzilimizin giriş qapısında domofonu, interneti var. Qapıdan girəndə sağda iri bir şkaf yığılıb beləcə ilə. Evimiz kombi sistemi ilə qızdırılır. Dəhlizə işıq yanmır. Bax burada başlayaq. İri bir yataq otağıdır. Yəni əşyalar burada yığılıb. Demək olar ki, bu mənzildə yaşamırlar. Burada eyvandır, da keçmirəm orada. Eyvana çıxış. Qaz, işıq, su daimidir. Bu da ki belə bir yataq otağıdır. Buradan da eyvana çıxışdır. Hər iki yataq otağındakı mebellər qalacaq. Keçək indi mətbəxə. İri bir mətbəxdir. Belə bir iri mətbəxdir. Yəni mətbəxdə də nə görsə qalacaq. Bax burada da ki paltaryanla soyuducu götürüləcək. Bu kondisioner qalır. Mətbəxdən də eyvana çıxışdır. Keçək indi hamamla ayaq yolsuna baxaq. Bir daha qeyd edirəm. Hazır Qubçalı qiymət 165 min manatdır. Liftli binadır, qaz, su, işıq daimidir. Bu da ki sonda ayaq yolsu Xırdalan şəhər tam mərkəzində. Kim alsa Allah xeyir versin.